Rövnək İbrahimov oğlu Abdullayev Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin prezidenti vəzifəsindən azad edilib. Bu barədə prezident İlham Əliyev sərəncam imzalayıb. Sərəncam imzalandığı gündən qüvvəyə minir. Dövlət başçısının digər sərəncamı ilə Rövnək İbrahimov oğlu Abdullayev Azərbaycan Respublikası İqtisadiyyat Nazirinin müavini təyin edilib. Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin prezidenti təyin olunanadək həmin vəzifənin icrası isə Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin birinci vitse-prezidenti prezidenti Rövşən Çingiz oğlu Nəcəfə həvalə edib.